Salam, xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Siyasi məhbus Qiyas İbrahimova qarşı təzyiqlər artır. Yerevan xalqların sülhə hazırlanmasına reaksiya verdi. Azərbaycanlı dünya çempionunun müəmmalı ölümü. İndi isə daha ətraflı. Siyasi məhbus Qiyas İbrahimovun anası Şura Əmiraslanova oğlu ilə görüşüb. Şura xanımın bildirdiyinə görə cəza müəssisələrində baş verən haqsızlıqlar 2 saylı cəza çəkmə müəssisəsində də hökm sürür. O, oğlunun müxtəlif qadağalarla üzləşdiyini bildirir. Yanvarın 26-sında Şura Əmiraslanova 2 saylı cəza çəkmə müəssisəsində saxlanılan 10 il azadlıqdan məhrum edilən oğlu Qiyas İbrahimovla görüşüb. Şura Əmiraslanova Qiyas İbrahimovun təzyiq altında olduğunu bildirib. O deyib ki, bütün cəza çəkmə müəssisələrində baş verən haqsızlıq, təhdid bu müəssisədə də hökm sürür. Qiyasın bütün hüquqları pozulur. Aclıq aksiyası zamanı telefon danışığına qadağalar qoyulub, maneələr yaradılıb. Telefona nəzarət edən Həsən adlı hərbi ilə təxribata çəkilib və nəticədə o adam tərəfindən təhqir olunaraq söylüb. Sonra da Qiyasın üstünə hücum edilib. Şura xanım deyir ki, Qiyas rəhbərlik tərəfindən nəzarətə götürülüb. Şura Əmiraslanov əlavə edib ki, dəfələrlə Qiyas İbrahimovun yazdığı məktuba maneələr yaradılıb. Penitensiar xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Mehman Sadıqov deyib ki, qanunvericiliyə əsasən telefon danışıqları senzuradan keçirilir. Yəni, məhbus istədiyi vaxt telefonla danışa bilməz. Əgər məhbus bunu özünə təhqir sayırsa, bu onun problemidir, deyə Mehman Sadıqov bildirib. Fransada başlanan sarı jiletlər aksiyaları Ermənistana da çatıb, belə yaşamaq olmaz deyən narazı şəxslərin yaxın günlərdə küçələrə çıxacağı bildirilir. Yaxın vaxtlarda Ermənistan küçələrində və meydanlarında da minlərlə sarı jiletli peyda olacaq. Fransanın nümunəsində sarı jiletlilər bu Cənubi Qafqaz Respublikasında da küçələrə çıxacaqlar. Onların tələbləri isə aydındır ki, anti-hökumət xarakteri daşıyacaq. Jamak qəzeti bu barədə yazır. Qəzeti məlumatına görə, sarı jiletlilər əsasən vurğunu iqtisadiyyata, təhsil, səhiyyəyə edəcəklər. Onlar həmçinin hökumətdən ölkədə ədalət atmosferinin yaradılmasını da tələb edəcəklər. İndi hazırlıq işləri aparılır. Hərəkat rəhbərləri bəzi partiya üzvləri ilə görüşürlər ki, ortaq tədbirlər haqqında razılaşsınlar. Onların devizi isə belə yaşamaq olmazdır, deyə qəzet yazıb. Venezuelada gərginlik davam edir. Venezuela prezidenti Nicolas Maduro yeni seçkilərə dair beynəlxalq çağırışları rədd edib. Maduro bildirib ki, heç bir ölkə ona ultimatum verə bilməz. Venezuela prezidenti Nicolas Maduro yeni seçkilərin keçirilməsinə dair beynəlxalq çağırışları rədd edib. Maduro Avropa ölkələrinin ona ultimatum verə bilməyəcəyini bildirib. Beynəlxalq ictimaiyyət 8 gün ərzində seçki keçirilməsi əks təqdirdə 35 yaşlı müxalifət lideri Juan Guaidonu prezident kimi tanıyacağını bildirib. ABŞ dövlət katibi Mike Pompeo beynəlxalq ictimaiyyəti Venezuela xalqını və prezident Nicolas Maduro'ya qarşı çıxan müxalifət lideri Juan Guaidonun müvəqqəti hökumətini dəstəkləməyə çağırıb. İndi hər bir xalqın tərəf seçmək vaxtıdır, deyə Pompeo Şənbə günü səhər BMT-nin Təhlükəsizlik Şurasının iclasında söyləyib. Artıq gecikmə və oyunlar olmamalıdır. Siz ya azadlıq qüvvələrinin tərəfində olmalısınız, ya da Maduro və onun yaratdığı hərc-mərcliyin tərəfində, deyə o əlavə edib. Xatırladaq ki, Venezuelada son prezident seçkisi 2018-ci ilin mayın 20-sində keçirilib. Bir çox seçici seçkini boykot edib və səs vermənin azad və ədalətli keçirilmədiyini bildiriblər. Rusiyada 36 yaşlı azərbaycanlı keçmiş qanuni oğru kriminal dairələrdə Emin Hacıqabullu kimi tanınan Emin Əhmədov azadlığa buraxılıb. Lotu Qulinin rəqibi kriminal dairələrdə Emin Hacıqabullu kimi tanınan Emin Əhmədov azadlığa buraxılıb. 3 gün əvvəl Krasnoyarskda saxlanıldığı istintaq təcridxanasından buraxılan Əhmədovun Rusiya ərazisində yaşaması arzu olunmaz hesab edilib və o yanvarın 26-sında Bakıya uçmalı olub. Emin özünü böyük hərflərlə oğru adlandırsa da, kriminal aləmdə onun statusu təsdiqlənməyib. O, eyni zamanda azərbaycanlı qanuni oğru Nadir Səlifovla açıq qarşı durmada olması ilə tanınır. Azərbaycan prezidenti İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyev yanvarın 28-sində prezident sarayında ölkənin ərazi bütövlüyü uğrunda həlak olan insanların bəzilərinin ailə üzvləri ilə görüşüb.
Azərbaycan Prezidenti İlham Əliyev və 1-ci Vitse Prezident Mehriban Əliyeva yanvarın 28-də Prezident Sarayında ölkənin ərazi bütövlüyü uğrunda həlak olan insanların bəzilərinin ailə üzvləri ilə görüşüblər. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Hələlik görüşün detalları açıqlanmayıb. Bəzi vərəsələrin dediyinə görə həmin görüşdə vurğulanıb ki, Prezident birdəfəlik müavinətlərlə bağlı yeni fərman imzalayacaq. İddiaya görə yeni fərmanda 11 min manat müavinətin bundan əvvəl müavinət almış vərəsələ və Qarabağ uğrunda döyüşlərdə həlak olan polislərin ailələrinə də verilməsi nəzərdə tutulur. Prezident İlham Əliyev 2018-ci il aprelin 19-unda 1997-ci il avqustun 2-sinədək Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşlərdə həlak olan hərbi qulluqçuların vərəsələrinə bir dəfəlik 11 min manat ödənilməsi barədə fərman imzalamışdı. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ötən il oktyabrın 9-undan sənədlərin qəbuluna başlamışdı. Ancaq bəzi həlak olmuş əskər ailələri fərmanın icrasından narazılıq edirdilər. Fərmanın onlara aid edilmədiyini bildirən narazı şəxslər bir neçə dəfə Prezident Administrasiyası önündə aksiya keçiriblər. Ermənistan və Azərbaycan xalqlarının sülhə hazırlanması barədə fikirlərə Ermənistan Xarici İşlər Naziri Zöhrab Naçakanyan açıqlama verib. O bildirib ki, xalqları sülhə hazırlamaq bir neçə funksiyaları nəzərdə tutur və hazırda sülh prosesinin reallaşması mexanizmi aydın deyil. Ermənistan və Azərbaycan Xarici İşlər Nazirlərinin görüşünün yekunlarına dair bəyanatda göstərilən hər iki ölkənin, xalqının və cəmiyyətinin sülhə hazırlanması müddəası erməni cəmiyyətində müxtəlif söz-söhbətlərin yaranmasına səbəb olub. Naçakanyan bildirib ki, hazırda sülh prosesinin reallaşması mexanizmi aydın deyil. O deyib ki, bizim üçün vacib olan məsələlər ətrafında dialoq gedir. Cəmiyyətdə bizim nə isə itirməyimiz və ya güzəştə getməyimizə dair söhbətlər məni təəccübləndirir. Bu əhval-ruhiyyə hardan qaynaqlanır? Belə bir şey mövcud deyil və bizim mövqeyimizdə heç bir geri çəkilmə yoxdur. Bizim etdiyimiz və ictimaiyyəti məlumatlandırmadığımız heç bir şey yoxdur, deyə Naçakanyan bildirib. Onun sözlərinə görə, rəsmi Yerevan münaqişənin Minsk qrupu çərçivəsində yalnız dinç yolla həll olunması mövqeyindən dönməyib. Nazir vurğulayıb ki, BMT tərəfindən də səsləndirilən hər iki xalqı və cəmiyyəti sülhə hazırlamaq tezisi yeni deyil. Bu barədə dəfələrlə danışılıb BMT-nin həmişə prosesi yardım etmək barədə mövqeyi olub. Nazir qeyd edib ki, xalqları sülhə hazırlamaq bir neçə funksiyanı nəzərdə tutur və buna dair dəqiq bir formul yoxdur. Onun sözlərinə görə, sülhün alternativi yoxdur. Sülhün alternativi fəlakətdir. Məşhur idmançımız qaydasız döyüş üzrə dünya çempionu Xamis Məmmədov dünyasını dəyişib. Xamis Məmmədovun məşqçisinin bildirdiyinə görə o, həkim nəzarətsizliyindən ölüb. Qaydasız döyüş üzrə dünya çempionumuz Xamis Məmmədov dünyasını dəyişib. Xamisin müəllimi Nazim Məlikov açıqlamasında bildirib ki, idmançı buxar hamamından təlli-təlli soyuq havaya çıxdığı üçün xəstələnib və 3 saylı kliniki tibbi mərkəzə yerləşdirilib. Orada tapşırılıb ki, hərarətinin qalxmaması üçün nəzarət edilsin. 6-cı gün axşam həkim nəzarəti olmayıb və o qızdırmadan keçinib. Sabunçu rayonunda yerləşən 3 saylı şəhər kliniki xəstəxanasının baş həkim müavini Cahangir Həsənov deyib ki, Xamis Məmmədovun məşqçisi Nazim Məlikovun mərhumun halının pisləşməsi zamanı nəzarətsiz qalması ilə bağlı dedikləri yalandır. Onun sözlərinə görə xəstəxanada daim növbəti həkimlər olur. Xamisin halı pisləşdiyi vaxt yanında həkim olmayıbsa belə, onun yaxınları orada olub və onlar Xamisin vəziyyətinin pisləşməsi haqqında dərhal xəbər verə bilərdilər. O əlavə edib ki, ölüm səbəbini araşdırmaq üçün meyitin yarılması zəruri idi. Lakin yaxınları buna imkan verməyərək meyiti morqdan götürüb aparıblar. Müalicə həkiminin dediyinə görə bura gətirilərkən Xamisin vəziyyəti orta ağır olub və bəlkə də ola bilər ki, o hardasa döyüldükdən sonra klinikaya gətirilib. Artıq Xamis Məmmədov Sabirabadda dəfn edilib. Dəfində ölkənin tanınmış idmançıları, məşqçiləri iştirak edib. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.